İndi çaylarınızı təzələyin bu gün dostlar. Efirimizi bir saatdən az uzadacağıq. Amma bayaqdan burada bir yoldaşda sual verirlər ki, yaxşı bugünkü verişin adını qoymuşsan İsrail demək terror təşkilatının və Fələstin azad hərəkatı iki vacib nəticəsi. Nədir o nəticələr? Əslən vətənlər, bu 32 gündə İsrail terroru sübut elədi ki, o anti-insan idi, anti-qanun idi, heç bir beynəlxalq tanımır. Və açıq bir şey deyəcəm ki, mən bəzi yahudi dostlarımıza bu arada demişəm, müzakirəmiz olubdur. Axırıncı dəfə Albertlə yazışmamız oldu. Siz onu tanıyırsınız. Tez-tez ermənilərlə bağlı, onların tarixi ilə bağlı gözə materiallar təqdim edir. Onu da yazdım ki, bu baş verən hadisələr çox qorxuş bir nəticə ortalığa çıxarıbdır. İsrailin indiki bu vəhşiliyi bütün dünyada, hətta günahsız yəhudilərə qarşı da belə antisemit əhval ruhiyyəsinin inkinin dövrətin artmasına səbəb olacaq. Buna qətiyyən imkan vermək olmaz. Bunun da təkcə bir yolu var. Məhz yəhudi xalqı özü qalxıb bu rejimi devirməlidir, siyonist rejimini devirməlidir. Məhz yəhudi xalqı özü İsrailin bu terroruna dur deməlidir, onu durdurmalıdır bu hakimiyyəti İti qovan kimi qovmalıdır. Məhz yəhudi xalqı Fələstinlərin yanında olmalıdır. Və bu günə qədər Fələstin xalqına vurulan ziyanın son qəpiyinə qədər məhz yəhudi xalqı ödəyib, özünün nə qədər insanpərvər, humanist olduğunu sübut etməlidir. Əks təqdirdə bütün dünya üzrə bundan sonra heç bir xalq, heç bir dövlət yəhudilərə etibar edib ölkəsində buraxmaz. Və yaxud da ölkəsində yaşatsa da ona müəyyən dövlət orqanlarına, müəyyən deyək ki, imkanlı postlara sahib olmağa imkan verməz. Çünki göz qabağında böyük bir təcrübə var. Qaçqın kimi gəldin, özün qaçqın kimi gəldin 47-48-ci ildə yerli əhalinin Fələstinləri didərgin saldın, torpaqlarını işğal elədin. Bu çox böyük bir nəticədir, qorxunç nəticədir. Mən buradan məni dinləyən Azərbaycanca, türkcə bilən yahudi qardaşlarıma buradan xüsusilə səslənirəm ki, bunu mütləq nəzərə alsınlar. Dünyanın harasında olmasından asılı olmayaraq, yahudilər İsrailin bu terroruna qarşı bütün yürüşlərdə öndə getməlidirlər. Əks təqdirdə yenə deyirəm, bütün dünya üzrə yahudilərə inamsızlıq, hələ mən demirəm, o Hitlerin vaxtındakı kimi Allah uzaq eləsin, ölüm itim, amma inamsızlıq dərinləşəcək. Alo!